Dünən Kiyev Apellyasiya Məhkəməsində Vətən Müharibəsi qazisi Misir Qasımlının iyulun 13-də Obuxov Məhkəməsinin qərarından verilən apellyasiya şikayətinə baxılıb. Bu məlumatı Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporu yayıb. Məlumatda bildirilir ki, məhkəmə prosesində Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun sədr müavini Elşad İbrahimov, idarə heyətinin üzvləri, ölkəmizin Ukraynadakı səfirliyinin əməkdaşları və digər şəxslər iştirak edib. Prosesdə Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun vəkili Anatoliy Volkov, məhkəməyə təşkilatın sədri Hikmət Cavad və idarə heyətinin üzvü Fail Abidovun qazimizin zaminə götürülməsi ilə bağlı vəsatətlərini təqdim edib. Bundan başqa, sədr müavini Elşad İbrahimov, idarə heyətinin üzvləri Fail Abidov və Vidadi İsrafilov çıxış ediblər. Çıxışlara və UABD-nin vəkili Anatoliy Volkovun verdiyi vəsatətlərə baxmayaraq, Kiyev Apellyasiya Məhkəməsi Obuxov Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporu bəyan edir ki, sentyabr ayında baş tutacaq növbəti məhkəmə prosesinə dək qazimizin azadlığa çıxması üçün bütün hüquqi addımları atacaqlar. Qazimiz Misir Qasımlının məhkəmə prosesi diqqətimizdədir. Onun azadlığı üçün bütün hüquqi prosedurlara başvuracağıq. Həm UABD olaraq, həm də şəxsən mən və idarə heyətinin üzvü Fail Abidov qazimizi zaminə götürmək istəyirik. UABD-nin vəkili hazırda bu işlə çox ciddi məşğuldur.